بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد artık kemala çatıp
Peygamber'e iman getirmesen, tevhidi kabul edemesen, Peygamberler ve imamları, masumları kabul etmesen, nicat yolu yoktur. Böyle bir sual ortaya çıkır. Allah ve onun Resulunu kabul ettim. Ve sonra vazifem nedir? Məgər bununla nicat yolu, həqiqət yolu əldə etmək olar? Xeyr. Ayənin ardınca buyurur: وَتُجَاهِدُونَ فِي سَبِيلِ اللّٰهِ Allah'ın yolunda cihad edəsən, öləsən, öldürəsən. Ve sonra buyurur bi amvalikum ve anfusikum. Allah yolunda tek canınızı vermeyin. Mallarınızı, canınızı, evladınızı, en dünyada sevdiğiniz şeyler ne varsa Allah yolunda verin. Zalikum hayrun lekum in kuntum ta'lemun. Eğer siz bilseniz, ne kadar sizin için faydalıdır, hayırlıdır. Siz bu saydığım ve Allah'ın buyurduğu şeylere itaat edersiniz. Eğer bilsiniz ki, hakikatler var, bilsiniz günahlar bağışlanır, kıyamet gününde ebedi peygamber ve masumlarla, imamlarla olacaksan, malından da keçəcəksən, canından da keçəcəksən, şirin balandan da keçəcəksən, Allah dünyada nə veribsən, göz yummadan hamısından keçəcəksən. Çünki bunun başında duran tohiddir, Allaha itaat və Peygamberə itaatdir. Ona görə bugün 14 əsr Peygamber nevesi, Peygamberin diğerinin bir parçası olan Hüseyin İbni Ali'nin matemine gelmişsiniz. Bu matem Hüseyin'in matemi değil, aynı zamanda Peygamberin matemidir. Bu matem şehidlerin matemidir. Bu matem bizim doğmaların matemidir. Ona göre İmam Ali aleyhisselam, İmam Hüseyin aleyhisselam oğluna bakanda nezara emirul müminin ilal Hüseyin, İmam Ali oğlu Hüseyin'in yüzüne bakanda fekal ya ebaratel müminin, ey müminlerin gözünün yaşı. Hazreti Ali hemşe İmam Hüseyin'i görende ağlayar ve diğer de ey müminlerin, ey sizlerin gözünün yaşı. Her göz İmam Hüseyin aleyhisselam'ı ağlayabilmez. O göz İmam Hüseyin'e ağlayar ki, o arifem bir haqqı, Kerbela hadisesin öz hadisesi bile. Yani 6 aylık əsərin ölümü elə bir öz balasının ölümüdür. Analardan üzr istirəm, kardeşlerden üzr istirəm, bu məclisimizdə kardeş ölən var. Bu məclisdə oğlu ölən var. Kim Hüseyin'in matəmi, Hüseyin'in əzasını dərk eləmək istəyir, elə bir doğması ölüb, əziz babası ölüb, bugün həmən matəmdir. Hər gözdən axan yaşdır ki, əsbab-ı şəfaət. Hər gözdən axan yaş şefaat verebilmez.
iman olmalıdır. Eşkinə ağlamalısan. Özlə ağlayanda Hüseynə eşkini gizlətmə, ürəklə ağla, qorxma. Çünki Həzrəti Zəhra özü və İmam-ı Zaman Əhl-i Beyt özü burada oturub, görün mənim balalarıma necə əzab saxlayırlar, utanma. Bir adamın doğması necə ölər, dünyasını dəyişər, ona ağladığın kimi Hüseynə ağla. Dünya nə qədər vardı Hüseyn, pərçəmi yatmaz, min şəh gələ dünyaya Hüseyn şəninə çatmaz. Həmən o Hüseyndən ki, mən danışıram və biz bura yığışmışıq, dil üstə Hüseyn cahi cəlalından əl üstü. Övladın atıb əhl-i əyalından əl üstü. Həmən o İmam Hüseyn Aleyhisselam ki, deyirdi ilahi, nə əsxərim, nə 6 aylıq balam, nə 3 yaşında o şirin dibli rüqəyyəm, nə 33 yaşında əbəlfəz qardaşım. Allah yolunda bunlar gözümdə deyil, 114 ola oğlum mənim Allah, verəm hər sureyi Qur'an əvəzində. 114 Qur'anda surə var, o surənin hər biri mənim oğlum olmuş olsa, Allah yolunda verirəm, uf verənərəm. Aşura günü bugün İmam Hüseyin Aleyhisselam bir-bir şəhidləri verir. Hər bir şəhidin baş üstə gələndə deyir, Allahümə təqabbəl hadəl İlahim məndən bu qurbanı qəbul edir. Gördüm İmam-ı Zeynil Abidin'e, gördüm İmam-ı Zeynil Abidin, tekin yeri versin.
İmam Zeynep'in ve İmam Zeynep'in davetinin otağından sıkıldı. Dedim, bazı Zeynep benim Zülcenah'ıma hazırım. İmam Zülcenah'a sabah oldum, minde hareket edeyim de gördü. Zülcenah hareket eden bir at geldi. İmam baktı, o da gördü ki at başıyla ayaklarına işare ediyor. İmam Fakir atın ayaklarına bakanda gördü, 3 yaşında Rükenya'ya da atın ayaklarından sardı. Baba bana gelirse adam niye beni de çıkıyorsa baba ben Thank you.
babam Hüseyin'i talip aldı. Dedi vallahi eğer ben Hüseyin adam olsa adam beni görende kolları sallardı beni boynuma. O balazarı gelince adam balazak kollarım doladı Hüseyin'in boynunu beden. Ey alem ben abi. Sanki babasıyla darmışım. Ey alemin penahı, beni al kucağı ver. Dur sen ayağa, ben de döşenlem ayağı ver. Hiç fırsat olmayayım bir sana ağlayan baba. Hiç fırsat olmayayım sana sözlayan baba. Ben gel-